İranın Azərbaycandakı səfiri Seyid Abbas Musavi Azərbaycanın baş nazirinin müavini Şahin Mustafaevlə görüşüb. Bu barədə məlumat İranın Azərbaycandakı səfirliyinin rəsmi Twitter hesabında paylaşılıb. Məlumatda əsasən tərəflər görüş zamanı bölgədəki hazırki dəyişikliklər, xüsusilə də Azərbaycanla Ermənistan arasındakı sərhəd bölgələrindəki yeni vəziyyət Rus qafan yolunda yeni nəqliyyat şəraiti və digər əlaqəli mövzuları müzakirə ediblər. Qeyd edək ki, bir müddət əvvəl İran səfirin prezident köməkçisi Hikmət Haciyevlə də 3 gün ərzində 2 görüşü baş tutub. Hikmət Haciyev sentyabrın 13-də və 16-sında Seyid Abbas Musavi ilə görüşüb.